Miniatür eksponatlar yaratmaq incəsənətin ən müasir istiqamətlərindən biridir. Fransanın Lyon şəhərində yerləşən miniatür muzey tanınmış rəssam Dan Olmana məxsusdur. Eksponatların arasında müxtəlif dekorasiyalara da rast gəlmək mümkündür. Rəssam daha çox məşhur filmlərdə olan səhnələrdən eksponatlar hazırlayır. Onun əl işlərinə heyran qalmamaq mümkün deyil. Muzeydə həmçinin ötən əsrin film səhnələrinə, eləcə də Fransa və digər ölkələrdə baş vermiş hadisələrə də rast gəlmək mümkündür. Burada yüzlərlə eksponatın arasında miniatür restoran, kitabxana, teatr, yataqxana və digər möhtəşəm əl işləri var. İnsanı nağıllar aləminə aparan muzeyi seyr etmək üçün bura yüzlərlə turist gəlir.